Badamlı. Adı Vedat'ıydı. Tabii mineral sıfır suyu. Hürmetli izleyiciler, aktardığınız bütün sualların cevabını bu videoda vereceğim. Ama sizlerden önce bu videonu beğenip paylaşmayı xahiş edirəm. Qarabağ Azərbaycandır yazmağı unutmayın. Laçın dəhlizində təhlükəsizliyə Azərbaycanın təminat verməsi birbaşa müdaxilə etmək imkanımızı bizdə saxlayacaq. Bunu millət vəkili Fazil Mustafa Qafqaz İnfoya açıqlamasında bildirib. Deputat qeyd edib ki, sülməramlı kontingentin sayını süni şəkildə artırılmaması, orada Azərbaycana uyğun olmayan şəxslərin yerləşdirilməməsi, həmin ərazidən gedən yüklərin yoxlanılmasına nəzarət edəcəyik. Hər bir rayonda Azərbaycan dövlətinin atributları olacaq. Oranın artıq Ermənistana heç bir aidiyyatı yoxdur. Orada sadəcə Azərbaycan vətəndaşı olacaq, ermənilər yaşaya biləcək. Polis də, məhkəmə də bizim olacaq, deyə Fazil Mustafa qeyd edib. Qarabağ bizimdir. Azərbaycan türk qardaşlarımıza haqlı mübarizələrinə dəstək verməyə davam edəcəyik. Hər zaman onlarla birlikdə və bərabər olacağıq. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hülyusu Akar Azərbaycan Müdafiə Nazirliyində keçirilən tədbirdə deyib. Hamımızın gözü yaşlı Azərbaycanlı qardaşlarımızın uğurlarını öz uğurlarımız kimi qəbul edib qeyd etdik. Bu da bizim qardaşlarımızın tək millət olmağımız açıq aydın göstəricisidir. Üç rəngli bayrağınla məsud yaşa Azərbaycan, deyə nazir vurğulayıb. Dağlıq Qarabağda və Laçın dəhlizində yerləşdiriləcək Rusiyalı sürməramlılar müşahidə postlarını qurmağa başlayıb. Yeni Sabah xəbər verir ki, Laçın dəhlizində Rus hərbiçilərin qurduğu ilk postun şəkli yayılıb. Xatırladaq ki, Azərbaycan Prezidenti Ermənistanın Baş Naziri və Rusiya Prezidentinin imzaladıqları birgə bəyanatın 3-cü bəndinə əsasən Dağlıq Qarabağda təmas xətti və Laçın dəhlizi yolu Rusiya Federasiyasının 1960 sayda odlu silahlı hərbi qulluqçularından 90 hərbi zirehli texnika, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət sülməramlı kontingenti yerləşdirilib. Ermənistan və Qarabağ ətrafında çətin hərbi siyasi vəziyyət yaranıb. Belə bir məqamda ordu rəhbərliyinin müharibəni dayandırması doğru qərar idi. Kütləvi informasiya vasitələri xəbər verir ki, bu barədə Ermənistan və Tırnaqarası Dağlı Qarabağ Respublikasının keçmiş müdafiə naziri Seyran Ohanyan bildirib. O əlavə edib ki, Qarabağ savaşını Ermənistan dövləti uduzub. Baş verənlərə görə mövcud hakimiyyət məsuliyyət daşıyır. Məsuliyyətin dərəcəsini isə xalq özü müəyyən etməlidir, deyə Ohanyan vurğulayıb. 17 siyasi təşkilatın bugün İrəvanın azaldığı meydanında aksiya keçirməsinə toxunan Ohanyan qeyd edib ki, xalq hökumətdən izahat tələb edir. Ermənistan Parlament Respublikası olduğu üçün Milli Məclis xalqa izahat verməlidir, deyə keçmiş müdafiə naziri bildirib. Yaxın Şərq və Mərkəzi Asiya ölkələrinin öyrənilməsi mərkəzinin direktoru, erməni əsilli rusiyalı politoloq Semyon Baqdasarov, Ermənistanın baş naziri Nikol Paşinyan və onun silahdaşları üçün ölüm hökmü tələb edir. Semyon Baqdasarov bu barədə öz telegramında yazıb. Yerevanda baş verən hadisələrə gəldikdə bu barədə dəfələrlə xəbərdarlıq etdiyim şeylər baş verir. Əbədi suala nə etməli və kim günahkardır? Bir cavab tələb olunur. Bəs cənab Paşinyan hakimiyyətə qanuni əsaslarla mı gəlmişdi? O ixtişaşlar törətdi və bunu ondan əvvəl hakimiyyətin korrupsiyoner məmurlarına məxsus olması ilə əsaslandırması bir qara qəpiyə də dəyməz. Xaini tapın və bütün Soros dəstəsini boynundan tutub hərbi məhkəmənin mühakiməsinə verin. Satqın və vətən xaini kimi mühakimə edin. Dəfələrlə təkrarladım ki, İlk addım erkən parlament seçkilərinə qədər fəaliyyət göstərən müvəqqəti Milli Qurtuluş Komitəsi yaratmaqdır. Bu cür tədbirlərin əleyhiyyədarları kameraya sahiblərinin yanına göndərin, deyə politoloq vurğulayıb.
Daxili İşlər Nazirliyi komendant saatı ilə əlaqədar vətəndaşlara müraciət edib. Yeniyavaz.com xəbər verir ki, müraciətdə deyilir. Vətəndaşlardan xahiş edirik ki, gedəcəyiniz ünvana dək olan məsafəni nəzərə alaraq, komendant saatinin başlanmasına dək, yəni saat 21:00-a dək küçədəki hərəkətlərinizi başa çatdıraraq yaşadığınız ünvanlara qayıdasın. Eləcə də komendant saatı dövründə xüsusi icazə və şəxsiyyəti təsdiq edən sənəd olmadan küçələrə və digər ictimai yerlərə çıxmayasınız. Azərbaycan Respublikası Xarici İşlər Nazirliyi Fransa Xarici İşlər Nazirinin 10 noyabr 2020-ci il tarixli bəyanatına dair açıqlama yayıb. Yeniyavaz.com xəbər verir ki, Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsindən verilən açıqlamada deyilir. Fransanın Avropa və Xarici İşlər üzrə Naziri Lödrianın Azərbaycan Respublikasının Prezidenti, Ermənistan Respublikasının Başnaziri və Rusiya Federasiyasının Prezidenti tərəfindən imzalanmış bütün hərbi əməliyyatların dayandırılması ilə bağlı bəyanata dair verdiyi açıqlama Fransanın ATƏT-in Minsk qrupunun həmsədir ölkəsi qismində mandatına uyğun olmayaraq tamamilə qərəzli xarakter daşıyır. Qeyd etmək istərdik ki, bir tərəfli və açıq-aşkar ermənifərəs mövqeyi əks etdirən bəyanatla çıxış edən Fransa Xarici İşlər Nazirinin digər həmsədir ölkələri adından çıxış etmək səlahiyyəti yoxdur. Fransa Xarici İşlər Nazirinin ölkəsinin həmsədi kimi mandatına uyğun olaraq, öz ölkəsinin daimi üzv qismində 1993-cü ildə lehinə səs verdiyi BMT çıxqətnamələrinin tələblərinin yerinə yetirilməsi bəyanatları ilə çıxış etdiyini təəssüf ki, bu illər ərzində müşahidə etməmişik. Azərbaycanın beynəlxalq tanınmış ərazilərində Ermənistanın silahlı qüvvələrinin qeyri-qanuni mövcudluğuna dərhal son verilməsi və o ərazilərdən zorla qovulmuş insanların öz evlərinə geri dönməsi tələbinin Fransanın xarici siyasətə məsul qurumu tərəfindən nə zaman səsləndirildiyini xatırlamırıq. Yoxsa münaqişə nəticəsində 100 minlərlə azərbaycanlının fundamental insan hüquqlarının kobud şəkildə pozulması Fransanı maraqlandırmır. Azərbaycanın beynəlxalq hüquqa tam uyğun şəkildə, beynəlxalq sərhədləri çərçivəsində ölkənin ərazi bütövlüyünün təmin edilməsi və 1 milyondan çox azərbaycanlının insan hüquqlarının bərpa olunması istiqamətində legitim səyləri Fransanı narahat etməməlidir. Xəbər verdiyimiz kimi, Ermənistanın paytaxtı Yerevanda etirazçılar Başnazir Nikol Paşinyanın istifası tələbi ilə miting keçirilir. Yeniyavaz.com RİA Novosti'ye istinadən xəbər verir ki, etirazçılar Paşinyana könüllü istifa verməsi ilə bağlı ultimatum veriblər. Bundan başqa parlamentin eyni mövzuda fövqəladə iclasının çağırılması tələb edilib. Belə ki, əgər Paşinyan gecə yarısına qədər istifa verməsə, miting təşkilatçıları mətbuat konfransı təşkil edəcəklərini bildiriblər. Rusiya Qarabağda hansı anlayış çərçivəsində olacaqsa, bizim də oradakı müşahidə və yoxlama qruplarımız eyni anlayışla yerinə alacaq. Yeniyavaz.com Türkiyə mətbuatına istinadən xəbər verir ki, bunu qardaş ölkənin prezidenti Rəcəb Tayyip Ərdoğan jurnalistlərin suallarını cavablandırarkən deyib. Türk əsgərinin Qarabağdakı işi necə olacaq? Rusiya ilə birlikdə hansı mexanizm işləyəcəklər? Türk əsgəri ərazilərdə olacaqmı? Yoxsa ancaq qərargahda olacaq? Suallarına cavab verən Ərdoğan qeyd edib ki, hazırda Rusiya Qarabağa yerləşməyə başlayıb. Görüşlərimiz xarici işlər nazirlərimiz arasında da davam edir. Rusiyadan bir heyət Türkiyəyə gəlir, burada da danışıqları davam etdirəcəyik.